işğal dövründə ermənilər Qarabağın ərazisində bir neçə məntəqədə ardıcıl, uzun sürən qazıntılar aparıblar. Onlardan biri dediyimiz kimi Ağdamda Şahbulaq ətrafında gedən qazıntılardır. Xocavənd rayonunun ərazisində Sos kəndi var, onun ərazisindədir. Şuşa və onun ətrafında orada Qarqar deyilən güya bir şəhər tapıblar, Qarqar şəhəri. Orada qazıntılar aparıblar. O cümlədən Laçın rayonunun ərazisində və başqa yerlərdə. Amma bunlarla yanaşı, eyni zamanda orada birisi talançılıq məqsədi ilə orada qurqanlardır, daş qutu qəbirlərdir, onlar talanırdı. Və bir erməni 2010-cu ildə çoban bir daş qutu qəbirə rast gəlir və sonra oradan əşyaları yığır və 120-yə yaxın qızıl əşya aşkar eləyir, orada tapır. Və bunları sonradan aparır Ermənistana satmaq məqsədi ilə. Orada da bir neçə Ermənistan Tarix İnstitutu, Arxeologiya İnstitutu, muzey, bir-birindən mübarizə girişirlər. O deyir, mənim olmalıdır, bu deyir, mənim olmalıdır. Qarabağdan deyirlər ki, dırnaqarası hökumət ki, bu Qarabağın mülküdür, Qarabağı qayıtmalıdır. Və sonradan bu materiallar uğrunda bir uzun illər, 4-5 il mübarizə gedir. Sonra qərar alınır ki, təmizlənəndən sonra qaytarılsın, xan kəndinə qaytarılsın. Amma sonrakı taliyyə haqqında heç nə bilinmir və ondan bir Xaçatriyan adında bir erməni arxeoloq, köhnə Sovet dövründən qalma bir yaşlı arxeoloqdur, bir məqalə yazmışdı jurnalların birində, biraz onu təsvirini geniş vermişdi. O, Sonasar kəndinin ərazisindədir, Laçın rayonunun ərazisindədir, həmin ərazidədir. Mən də onun haqqında məlumat topladım, o abidələr haqqında nə vardı, Sovet dövründə o ərazidə hansı tədqiqatlar gedib, nə bizə məlumdur. Və o materialları müqayisəsini apardım ki, Albaniya ilə tutaq ki, o material eradan əvvəl 2-ci, 1-ci əsrlərə aid, son ellinistik dövrə aid materiallardır, əşyalardır. Yəni, bu materialların bilavəsində Albaniya ilə bağlı olduğu. Bizim əsas istinad nöqtələrimiz arxeoloji materiallardır. Yəni, tutaq ki, Kürün sağı var, solu var. Mən tutaq ki, Kürün sağında, Qalatəpədə, Qarqar çayının qırağında tapıntılarımı aparıram Mingəçevirdə, Şamaxıda olan materiallarla qoyuram yan-yana. Deyirəm, eynidir, küp qəbirlər mədəniyyəti. Burada da var, burada da var. Eyni bir arealdır, mədəniyyətdir burada. Məsələn, küp qəbirləri haqqında bir gürcü müəllif yazıbdır, Noneşvili əsər yazıb. O yazır ki, Azərbaycanda olan küp qəbirlərinin sayı bütün Ermənistan və Gürcüstanın ikisinin bir yerdə götürdüyünə qat-qat çoxdur. Burada. Bu ərazidədir. Bunun əsas oylağı bu ərazi olubdur. Yəni, bu materialların oxşarlığı əsasən keramikada, tutaq ki, metalda olan şüşə qablarının istehsalı, tutaq ki, bir eradan əvvəl 1-ci əsrdə bizə ilk şüşə Suriyadan gəlmişdi. Mən qazıntıda tapmışam, tutaq ki, Suriyadan gəlmədi. Amma 1-ci əsrdə, bizim İran 1-ci, 3-cü əsrlərində başlayan yerli istehsal başlamağa. Bərdənin ərazisində nə qədər şüşə qəbirlər çıxıb, o Şatırlı abidəsi var, Şortəpə deyilən yerdir. Qədim Bərdə orada olubdur. İndikindən 5 kilometr aralıdadır. Təəssüf ki, orada da böyük qazıntılar aparılmayıb, öyrənilməyib. Baxmayaraq ki, bizim paytaxt şəhərimizdir. Ümumiyyətlə, bu problemdir, paytaxt şəhərlərinin öyrənilməsi. Qəbələ, bəli, bu öyrənilir, uzun illərdə öyrənilir. Amma digər paytaxt şəhərlərimizdə bu ardıcıllıq yoxdur ki, onlar sistemli şəkildə öyrənilsin. Çünki bütün bizim nəyimiz varsa, belə deyək ki, o tarix məmur orada yatır. Oradadır, orada öyrənilməlidir orada. İndi Qarabağın özünün ərazisində olan digər şəhərləri, o Qarqar deyirik, o həmin şəhərdir. Şuşa və onun ətrafında qurqanlar, Kərkicahan qurqanları var o ərazilərdədir. Yaxud da o Şahbulaqdan çıxırsan, Ağdəriyə doğru gedirsən, bütün yolun sağı, solu o qədər abidə var ki, o abidəli düzdə ermənilər çoxunu dağıdıblar, qazıblar onun. O abidələr, məsələn, sistemli şəkildə, oradan yalnız bir dənə qəburqalanı o vaxt 60-cı illərdə öyrəniblər. Əvvəlcə Rəhim Vahidov olub, ekspedisiya rəhbəri, sonra da Rəşid Göyüşü olub. Göyüşüb olubdur. Məqalələr var və s. Amma orada olan abidələri mən düşünürdüm ki, oranın hamısı bir qoruq elan oluna bilər. Qoruq kimi saxlanıla bilər. Mağaradan tutmuş, daş dövründən tutmuş, bugünümüzə qədər orada olan tarixi memarlıq abidələrimiz var. İndi bu həmin ərazidə, bax, o dediyimiz o Sonasar xəzinəsində də o nümunələrdən biri idi ki, bu Azərbaycandan tapılan maddi mədəniyyət nümunələrinin taliyi, sonrakı taliyi necə olur? Onlar axırda gedib dünya bazarlarında, başqa bazarlarda hamısı satılır. Digər tərəfdən mən deyərdim ki, yaxşı, bax, bu Tigranekirt deyirsən, bunun elə bir ki, özünküləşdirirsən, amma onda bu şəhər sənin doğmandısa, sən onun niyə sinəsinə bu qədər 10 kilometr tranşeyalar, xəndəklər qazmışsan, darmadağın eləmişsən. Yaxud da qala var orada, antik qala, stadel deyirsən, ora od vurmuşsan, yandırmışsan, qapqara küldür, bax, bu rəngdə qara küldür.
yandırmışsan onun Sputnik şəkilləri var ki, mən 15-ci ildə, 16-cı ildə ora necə yandırılırdı, o vururlar, yandırırdılar. Bilməm indi nəyə görəsə o cür yandırırdılar həmin əraziləri. İndi axı adam doğma şəhəri olan yeri belə eləyə bilməz axı. Mümkün deyil orada. İndi bilirsiniz, o danışdıq biz toponimikadan həmin Şahbulaqla üzbüz Tərnəyüt kəndi var. Orada Ağdamın yaxındır. Bir Sovetliyin, Maksudlu Sovetliyin tərkibindədirlər. İndi o Tərnəyüt sözünü gətirib Tigranakertə çevirə bilir ermənilər. Amma mən bunu deyirəm ki, bu Tərnəyüt sözündə elə var da, burada yazılıbdır Tərnəyüt, təzə nöyüt. Burada da, oralarda da bizim ümumiyyətlə Ağcabəddə də var, başqa yerlərdə də həmişə görürsən ki, gölməçələr əmələ gəlir, kiçik gölməçə yerdən elə bil ki, neft kimi, elə bil ki, sulu çıxır, ona nöyüt deyir cəmaat elə. Mən hətta bu yaxınlarda elə onunla maraqlandım, yerli cəmaatdan, yaşlı adamlardan soruşdum, dedilər ki, burada həmişə yerin altından uğultu gəlir. Uğultu gəlir, deyir, ola bilə qazdı, neftdir, nədirsədir, uğultu gəlir. İndi sonra düzdür, mən o sahədə mütəxəssis olmasam da elmə edəbiyyat qaldırdım, gördüm ki, o xəttlər var, Naftalandan ağız aşağı, Ağdam, Ağcabədi istiqamətində o xəttlər boyu işarələr göstərilib ki, bu ərazilərdə neft yataqlarının olması ehtimal olunur. Yəni, dediyim odur ki, bu Tərnəyüt sözünü olduğu kimi qəbul eləyə bilmirik ki, amma erməni transfer eləyib onu gətirib Tigranakertə çevirə bilir və dünya da başlayır bunu müzakirə eləməyə. Ermənistan o işğalı dövründə Qarabağda 10 ən əlamətlər görməli yer. O siyahıda qalaların adları gedib, biri də gedir Qaçaxabert. Qaçaxabert. Deyirəm, bu qaçaq sözüdür, Bert də qaladır. Bu da bütün Pəhləvi, İran dillərində hamısına qala gedib burada. Qaçaqlar da həmişə qalalarda, qaçaq qalası belə gedir. Amma onu Qaçaxabert kimi yazıblar və biz elə bilirik ki, bu nəsə ermənidir və başlayırıq onun üstünə xəç çəkməyə. Dəlilidir, bizim 60-cı ildə nəşr olmuş toponimika lüğətlərimiz var. Bunların hamısı Hadrut, iki çay. Mən o vaxtı bizim Qarabağda qoşunlarımız irəlilədikcə, məntəqələr azad olunduqca, mən o məntəqələrin hamısı haqqında materiel yazırdım, verirdim orada, bu da çap olunurdu ki, yəni bunun mənbəyi nədir, kökü nədir? Hadrut iki çaydır. Özü də maraqlıdır ki, onun içərisində gedən çayların adı biri Güneydir, biri də Quzey çaydır. Amma ermənilər də onları başqa adına adlandırmıyor. Ya Güney, Quzey, elə bir ki, o cürdə yazmışdılar, elə bir ki, həmin şəkildə yazıblar. Quba rayonu Xucbala kəndinin yanında bir Alpan kəndi var. Mənim elmi rəhbərim Cəbbar Xəllu, professor Əmir Xucbaladandır, biz də gedirdik, yəni o həmişə onun yanında işləyirdik orada, Alpan kəndində. Sonra bir dəfə Qırğızıstanda İstiq Göldə ordum, orada muzeydə baxdım, gördüm ki, Alplar, Alpanlar, Alp filənkəz, elə bir ki, onlar haqqında əməlli başlı tayfa, xalq kimi Alplardan, özdə Alpan, Alpan yazılır, Alpan, Alban elmidir. Bu ikinci, üçüncüsü Kitab-ı Dədə Qorqudda Alp. Alp sözü çox işlənir bunlar. Bu da, indi bunun istiqaməti belədir, izahı belədir, bəzən deyirlər ki, yüksək, dağlıq və s. Çaşdırı cəmatı ki, Albaniya var, biz də bu. İndi burada mən düşünürəm ki, Yunanlar, Yunan coğrafşünasları da yüksək olan yerləri Alp sözü ilə, Alp, Alp, yüksək. Əslində bunun kökündə yenə gəlir o Türk sözü, Türklərlə bağlılığı düzdür. Bunu biz təsdiq eləmək çətin olsa da, mən həmişə istinad edirəm, deyirəm ki, Drazdov var bir dənə professor rusiyalı, 2012-ci ildə bir kitab nəşr eləyib, bir 600 səhifəli kitabdır. Mindən artıq ədəbiyyat istinad, özü lingvisti professor belə bir orada. O, Evropa Novaya Turciya, ya Turciya ili, Turetskaya İstoriya Evropa, Nova Evropa. Türk tarixi, eradan əvvəl 3-cü min illikdən bugünə qədər bütün Avropa ölkələrinin tarixində Türk yatımı hansı izləri var, onları dilçili nöqteyi nəzərdən araşdırıb. Mən də bir belə mübahisəli bir şey olanda, hətta Homerin Odisseya İlyadasında olan adların çoxunu gəlir o cür izahını tapır. Və burada da Alp sözü yüksəklik mənasında, elə biz necə anlayırıqsa, yüksək mənasında o cür qəbul edirəm. Alban sözü, dağlıq ölkə olduğuna görə, yüksək olduğuna görə, bu cürdə. Amma var onun ki, ağbəniz olduqları, onların hündürboy olmaları və s. haqqında fikirlər də var, deyirlər. Amma mən bunun ancaq yüksək mənasında, uca mənasını qəbul edirəm. Bu da türk, əsaslarının türk dilinə. Albaniyanın ərazisində birisi də həmişə deyirlər ki, 26 tayfa yaşayıb. Yəni bu tayfalar birləşib, bu dövləti yaradıblar. Yenə eradan əvvəl 2-ci əsrdən başlamış, 3-cü əsrdən başlamış
Alban dövlətində hansı bir etnomədəni xüsusiyyətləri varsa, bugünkü Azərbaycan onun kopyasıdır. Yenə bugün Azərbaycanda bu qədər yaşayan tayfalar, xalqlar və Albaniyada yaşayan. Bizim özəlliyimiz də həmişə bu olub, elə bu dövlətin gücü də həmişə onda olub. Ona görə mən həmişə deyirəm, Albaniya, Azərbaycan deyəndə bu ham üçün eyni müştərək bir tarixdir, dövlətdir. Ləzg üçün də, avar üçün də, türk üçün də və s. Bəzən, bəli, belə ifadə işlənir ki, o sovet tarixşünaslığından ki, türklər gəldilər, Mərkəzi Asiyadan gəldilər, mən hətta deyirəm ki, yaxşı, 2-ci əsrdən erməni özü yazır ki, Musa Moisey Xorenli ki, Hun tayfaları gəliblər bura. Deməli, 2-ci əsrdə vardı, 3-də vardı, 5-də vardı, 7-də Xəzərlər gəlirdilər. Bu tayfalar burada, tutaq ki, Qəbələ ərazisində 10 min qədər Xəzərin məskən salması, bu var orada. Yaxud da Leon Tumravel var, Gürcü kronikasçısı. O yazır ki, Tiflisdə Yahudi, Yunan, Xəzər, Gürcü dilini bütün, demək olar ki, elitə hamısı bilirdi. Yəni, bu Xəzər dili artıq erkən orta əsrlərdə bir dil kimi Qafqazda geniş işlənirdi. Beyləqanda işlənirdi, Ərdəbildə işlənirdi bu dil. Bu var idi. Yəni, Albaniyanın da tərkibində, bax, bu tayfaların hamısının olması bu bəlli məsələdir. Sadəcə bunu ayırıb, kontekstdən çıxardıb, bu olubdur, filankəsin olub, filankəsin olub, bu parçalama nöqteyi nəzərdən atılan addımlardır.